Salam, xoş gördük sizləri, əziz Global TV izləyiciləri. Bugünkü mövzumuz din və ağıl arasında rabitə və ya ağlın dini marifdə yeridir. Qonağımız filosof, yazar Rövşən Abdullaoğludur. Xoş gəlmişsiniz Rövşən bəy. Xoş gördük, sizi və hörmətli tamaşaçılarınızı salamlayırım. Demək, birinci sualımız bu olsun. Din və ağıl arasında ziddiyyət mövcuddurmu? Bu sual çox şaxəli bir sualdır. Düşünürəm ki, bu mövzu barəsində bir çox görüşlər qoyub, yenə də mövzunun tamlığı ilə əhatə eləmək yəni çətindir. Ancaq biz bacardığımız qədər, müəyyən qədər bu mövzunu verilişimiz həddində çalışacağıq ki, cavablandıraq. Biz bu müstəvidə din deyəndə İslamı nəzərdə tutaraq bu suala çalışacağıq cavab verək. Və bundan əvvəlki olan dinləri bizlər bu məsələyə hələlik ki, aid eləməyəcəyik. Yəni, indi deyiləcək mövzula dediyimiz söhbətlər İslam və elm və İslam və əql arasında olan rabitə mövzusunda olacaqdır. Ümumiyyətlə, bizlər dini mətnlərə baxanda onu görürük ki, İslamın əqlə və elmə baxış prizması görürük ki, müsbətdir. Yəni, İslam əqli öz əhkamlarını və hökmlərini dərk edən bir mənbə kimi İslam dini qəbul eləyir ağlı. Ağla nə cür baxır? İslama görə, dinə görə ağıl hansı həqiqətləri kəşf eləyən bir qüvvədir. Həqiqətləri yaratmır, həqiqətləri, şəri hökmləri sadir eləmir, aşkar zahir eləmir. Ancaq ağıl mövcud olan həqiqətləri, mövcud olan şəri rabitələri, eytiqadi mövzuları ağıl dərk eləyən bir qüvvədir. Yəni, bizlər baxıb görürük ki, ağıl hədislərə əsasən və Quran-ı Kərim ayələrinə əsasən nəqlin yanında qərar tutmuşdur. Nəql deyəndə bizlər Quran və hədisləri nəzərdə tuturuq. Həmişə bunların yanında bir mənbə olaraq əqlin yerini də bizlər görürük. Quran-ı Kərimdə Əhqaf surəsinin 4-cü ayəsində bizlər nəzər salsaq, o ayədə müşriklərin Allahı qəbul etməyənlərin Allah barəsində olan şək şübhələrini ayə cavablandırır və orada belə bir xitab var. Qeyd edilir ki, bunların fikirləri, bunların sözləri hamısı əsassızdır. Və əsassızlığını göstərmək üçün iki mənbəni orada qeyd edilir. Deyir ki, bunların nə bir kitabdan dəlilləri var, nə də ki, elmi bir nişanə və əlamətləri vardır. Yəni, deməli, bizlər görürük ki, ayə bir mənbə olaraq, dəlil olaraq iki cəhətə işarə edir. Biri nəqli mənbə, digəri isə əqli mənbə. Əqli, nəqlin yanında göstərməklə ayə bu ikisinin də mötəbərliyini qəbul eləyir. Həd surəsinin 8-ci ayəsində də bizlər diqqət eləyəndə eyni mülahizəni, yanaşmanı bizlər orada da görürük. Allah barəsində mücadilə eləyən, mübahisə eləyən şəxslər barəsində danışır Həd surəsinin 8-ci ayəsi və orada qeyd eləyir ki, bunların açıq-aşkar bir kitabdan heç bir dəlilləri yoxdur və həmsinin elmindən də heç bir əllərində dəlil olmamaqdadır. Elm deyəndə aydındır ki, kitabın, yəni nəqlin yanında elm təbirinin işlədilməsi burada aydındır ki, əqli dərkə işarədir. Bu qəbildən ayələr çoxdur, biz onların üzərində durmayaq. Ancaq ümumi olaraq bu ayələri, bu qeyd elədiyimiz iki ayə və bu qəbildən olan digər ayələrə baxanda bizlər bunu görürük ki, Qurani Kərim nəqlin mötəbərliyini, yəni dini mətnlərin mötəbərliyini, Peyğəmbərimizin hədislərinin mötəbərliyini qəbul etdiyi kimi əqli dərkə də yer vermiş və əqli dərkin də düzgünlüyünü qəbul eləmişdir. Mümkündür ki, bu sual adətən bəzi insanlarda belə yaranır ki, dinlə ağıl arasında bir ziddiyyət vardır. Yəni, din deyəndə bunlar nəqli başa düşürlər. Əqli isə dinin çərçivəsindən bunlar kənar bilirlər. Kənar bir dinə görə əqlin dərkini bunlar düzgün hesab eləmirlər. Məsələn, bunlar fikirləşirlər ki, din bu cür baxır. O şey ki, nəqildə var, yəni Quranda və hədisdə var, onlar mötəbərdir və etibarlıdır. Ancaq o şeylər ki, ağıl dərk eləyir. Məsələn, bəzi şeyləri ağıl hökm eləyir. Ağılın hökm etdiyi şeylər, əgər nəqildə əsaslanmayıbsa, bunlar bu cür düşünürlər. Deməli, din bunu qəbul eləmir. Bu nöqtəyi nəzərdən də aydındır ki, bir çox mütəfəkkirlərin artıq fikirləri, elmi bəhslər hamısı kənarda qalacaqdır və etibar əldə eləməyəcəkdir. Ancaq həqiqətdə bizlər əlimizdə bir dənə də hədis yoxdur ki, orada əqli dərki qəbul eləməmiş olsun. Əslində biz nə görürük? Həm Quran-ı Kərim, həm də ki, hədislər əqlin yanında nəqlin də etibarlığını qəbul eləmişlər. Bəzi mövzular var ki, məsələn, fikri qaydalar və üsul bəhslərində belə bir ümumi qayda bəyan olunub. Qayda budur ki, hər bir şeyə ki,
ağıl hökm edir, ona şəriət də hökm edir. Və hər bir şeyə ki, şəriət hökm edir, ona ağıl da hökm edir. Bu fiqi bir qaydadır, üsuli bir qaydadır, həm fiqi qəvaidül fiqhiyyə bəslərində gəlib, həm də üsul bəslərində gəlib. Burada nə nəticə çıxır? O nəticə çıxır ki, şəriət və ağıl arasında, din, şəriət və ağıl arasında eyniliyi görür və ikisinin də hökmünü mötəbər bilir. Bəzi hallarda bizlərin əlində nəqli dəlillər yoxdur, yəni Quran və hədislərdən əlimizdə dəlil yoxdur, ancaq əqli bir dəlil vardır. Ağıl hökm edir bəzi məsələlərin düzgünlüyünə və yaxud da ki, səhvliyinə. Bizlər bu məqamlarda ağlın hökmünə tamlığı ilə etibar eləyə bilərik və ağlın dərk elədiyi mətləbləri eyni şəriətin dərk elədiyi mətləblər kimi, eyni Allahın təsdiqlədiyi bir mətləblər kimi bizlər qəbul eləyə bilərik. Sizə bir misal vurun, həndəsi bir fiquru təsəvvür eləyək, üç bucağı. Üç bucağın üç bucağı var. Bu nöqtəyi nəzərdən bizlər baxsaq, bucağın birində Quranı qərar verə bilərik, digərində hədisləri, üçüncü bucaqda isə bizlər ağlı qərar verə bilərik. Bu üç bucaq həndəsi fiquruna bizlər din kimi baxa bilərik, onun bucaqlarına isə dinin tərkibi olan Quran, hədis bir də ağla şamil eləyə bilərik. Bu nöqtəyi nəzərdən, yəni burada belə bir sual verək. Bir kəs əgər gəlib desə ki, üç bucağın bucaqlarının biri üç bucağına ziddiyyət təşkil edir. Bu təbii ki, məntiqsiz bir şey olacaq. Nəyə görə? Ona görə ki, üç bucağın bucaqları üç bucağın tərkib hissəsidir. Üç bucağın mövcudiyyəti o bucaqların cəmindən ibarətdir. Hansı bir bucağı çıxartsaq, üç bucaq üç bucaqlığından çıxacaq. Düz xətt olacaq, başqa bir həndəsi bir fiqura çevriləcək, ancaq üç bucaq olmayacaq. Düzdür, üç bucaqla dairə arasında ziddiyyət var. Deyə bilərik ki, üç bucaq başqa bir fiqurdur, dairə başqa bir fiqurdur. Ancaq üç bucağın hissələri ilə üç bucağı qarşılıqlı ziddiyyətindən danışmaq məntiqsiz və mənasızdır. Bu nöqtəyi nəzərdən biz əks bir yenə də sual verək, bunu tətbiq eləyək dinə. Əgər bir şəxs gəlib desə ki, Quran dinə ziddir ya yox, bu suala bizlər necə baxarıq? Gülünc bir sual kimi baxarıq ki, dinin əsas fundamental mövzularını bəyan eləyən mənbələrdən biri Qurandır. Və yaxud da desək ki, hədislər Qurana ziddir, dinə ziddir. Dinlə hədis arasında görən ziddiyyət varmı? Bu sualı versə, yenə də gülünüz görsənəcək. Nəyə görə? Ona görə ki, hədis də dinin bir çox mövzularını bəyan eləyən bir mənbədir. Eyni qəbildən deyəndə ki, ağıl arasında və din arasında görən ziddiyyət varmı? Bu sual da eyni bundan əvvəl qeyd elədiyimiz suallar kimi olur. Nəyə görə? Çünki ağıl da dinin hökmlərini bəyan eləməkdə, hətta bəzi fundamental mövzularını bəyan eləməkdə ağıl özü də bir mənbədir. Ancaq yenə də qeyd elədiyimiz kimi, burada şari, yəni şəriət qoyan hökmlərin sadir olduğu mənbə bizlər Allah Taalanı bilirik. Ancaq bu qeyd elədiyimiz bucaqlar isə, qeyd elədiyimiz mənbələr isə həqiqətdə şəri hökmlərin, Allahın qoyduğu hökmləri dərk eləyib onları aşkar eləyən mənbələrdir. Bu qəbildən biz bu mövzulara baxırıq. O nöqtəyi nəzərdən sualın mənası bir mənalı şəkildə yoxdur. Ümumiyyətlə, bu ziddiyyətdən danışmağın özü yersizdir və dinimiz hökmlərinin üst mənbəyə isnadı kimi bizlər ağlı da orada görürük. Ağıl və din arasında ziddiyyətlər olma fikri ümumiyyətlə, hardan qaynaqlanır? Bunun əsası hardan yaranır bu ümumiyyətlə? Təbii ki, bu əvvəlki sualdan sonra elə bu sual da öz aktuallığını yaradır ki, yaxşı, əgər doğrudan ziddiyyət yoxdursa, bu suallar hardan doğur, elmi dairələrdə belə müzakirələr hardan qaynaqlanır? Bizlər belə deyək, bunların kökü hansı qayıdır orta əsrlərə? Bizlər baxıb görürük ki, İsa Məsihin gəlişindən sonra xristiyanlıq, məsihilik yayılmağa başladı. Məsihilik eramızın birinci və ikinci əsrlərində, ikinci əsrlərinə qədər yəhudiliyin bir qolu kimi yayılmağa başlayırdı və o vaxtı qədim Roma imperiyası, antik Roma imperiyası yəhudilərə himayədarlıq eləyirdi. Ümumiyyətlə, Roma imperiyasını bizlər çox allahlıq sistemini dəstəkləyən bir imperiya kimi tanıyırıq. Yeganə tək Allaha sitayiş eləyən bir qövm olaraq, bir qrup olaraq yəhudilərə icazə vermişdi. Öz dini ayinlərini bunlar icra eləyirdi. Məsihilər ikinci əsrə qədər yəhudilərin bir hissəsi kimi inkişaf elədi. Deməli, İsa Məsih özü də Bəni İsrail peyğəmbərlərindəndir və onun həvariləri də Bəni İsraildəndir. Yəhudilər bunu əvvəlcə özləri kimi qəbul edirdi. İkinci əsrdən sonra ayrılma yarandı. Xülasə, bu ayrılmadan sonra Roma imperiyası bunlara qarşı güclü təqiblər başladı. Çünki yəhudi icması artıq imtina elədi
məsihlərdən və məsihlər artıq özlərinə məxsus olan bəzi ayinləri başladılar icra eləməyə, özlərini müstəqil bir din kimi başladılar təqdim eləməyə. Təbii ki, yahudizması bundan imtina elədi. İmtina eləyəndən sonra Roma imperiyası yahudilərə, məsihlərə qarşı güclü təqiblərə başladı, nə qədər onların mübəlliqlərini qətlə yetirib edam eləyirdi. Çünki rəsmi mövcud olan dinlərə qarşı çıxırdı. Bu davam eləyir 1-ci Fedosiyin dövrünə qədər, hardasa 4-cü əsrə qədər, eramızın 4-cü əsrinə qədər. 4-cü əsrdən sonra 1-ci Fedosi rəsmi olaraq Məsihi dinin öz dövlət dini elan eləyir. Deməli, artıq bu elandan sonra iqtidar keçir Məsihilərin əlinə. Artıq Məsihi mübəlliqləri rahat bir şəkildə, onların kilsələri, kilsələrinin iyarxiya formasında formalaşmış sistemləri başlayır güclü bir surətdə yaranmağa. Haradasa 6-cı əsrdə Fedosin sələfi olan digər imperator artıq Məsihilərə qarşı olan hər hansı bir dini başlayır qadağan eləmək və məsələn Platonun akademiyası Yunanda olan bir çox fəlsəfi akademiyaları hamısı bağlanılır. Ki bunlar artıq dini inanclara, Məsihi dini inancına qarşı ziddir. 6-cı əsrdən sonra gözəl, güclü bir şəkildə Məsihilik başlayır inkişaf eləməyə. Vəziyyət haradasa 15-ci, 14-cü əsrlərə qədər bütün iqtidar olur Məsihilərin əlində. Məsihilərin əlində olduğuna görə Məsihilər öz təfəkkürlərini, öz ideologiyalarını artıq başlayırlar insanlara təhkim eləməyə. Tarixdən də bildiyimiz kimi bu dövrlərdə şanlı katolik kilsəsinin imperatorluğu bir dövrüdür. Teokratik bir dövlət qururlar. Bütün Avropa ölkələrinə demək olar ki, bunların nüfuzu altında olur və dini artıq bütün ölkələrə başlayırlar bunlar təhkim eləməyə, yaymağa. Hətta müsəlman ölkələrinə qədər səlib yürüşləri nəyin nəticəsidir? Müsəlman ölkələrinə, şərq ölkələrinə olan yürüşlər. Yəni, bütün dünyanı bunlar istəyirdi öz etiqadlarını buna təhkim eləsinlər və bu təfəkkürü hamıya yaysınlar. Təxmini 15-ci əsrdə, səhv eləmirəmsə, hətta uşaqların səlib yürüşü deyilən bir yürüş də təşkil edirlər. Az yaşlı uşaqlardan ibarət olan 10 minlərlə, 100 minə yaxın bir cavanları yığırlar. Buradan bir səlib yürüşü, cavanların səlib yürüşünü də təşkil edirlər. Təbii ki, bu cür rəftarlar kilsənin indulgensiyaları var idi, cənnət qəbzləri paylayırdılar və pulla cənnət qəbzlərini bunlar insanlara satırdılar öz büdcələrini doldurmaq üçün. 10-cu Leonun məşhur bayramlarla, tədbirlərlə əlaqəli böyük bunların tədbirləri olurdu. Bir illik büdcəni bir neçə bayram tədbirlərində bunlar hamısını istifadə edirdilər. Yəni, belə israfçı bir yaşayış tərzi, dini təhkim eləmək, elmə qarşı olan çıxışlar, elmə belə müdaxilələr artıq dini insanların gözündən yavaş-yavaş başlayır salmağa. 10 əsrə yaxın, 10 əsrdən də çox bunların hakimiyyəti müddətində elməhli olan insanların edam edilməsi, bunların inkvizisiya, yəni etiqadın təftiş məhkəmələri, xaç yürüşləri, nə qədər insanları qətlə yetirməsi səbəb olur ki, qərb insanı yavaş-yavaş dinə qarşı çox bədbin baxmağa başlayır. Vəziyyət o yerə gəlib çatdır ki, 16-cı əsrdə bizlər hətta kilsənin bəzi mütəfəkkir xadimlərinin belə Roma Katolik kilsəsinə qarşı çıxmağını görürük. Rotterdamlı Erazm özü ilahiyyatçı bir şəxs olub və qərbin mütəfəkkiri sayılır. Bunun 1509-cu ildə yazdığı məşhur bir axmaqlığın məthi əsəri var. Orada Roma Katolik kilsəsini ilk dəfə cürət edib rəsmi şəkildə bu cür işlərinə görə müttəhim eləyən şəxslərdən olur. Orada Roma Katolik kilsəsini deyir ki, bunlar elə bil ki, İsa Məsihi unudublar və artıq quldurluq və cinayət işlərinə keçiblər. Həmən əsərdə açıq-aşkar bunu göstərir və deyir ki, İsa Məsih və bizim dini inanclar müharibələrə qarşı ziddir. Ancaq bu məktəbin təbliğ elədiyi iş ancaq qanlı müharibələrdir. Və bu məktəb qurulub qan üzərində, insanları məhv etmək üzərində. Artıq dini mütəfəkkirlərin belə dinin əleyhinə, məxsusən də Roma Katolik kilsəsinə qarşı olan çıxışlarını bizlər görürük. Martin Luther'ın elə eyni əsrdə olan hərəkatı onu göstərir ki, Martin Luther, elə bir ki, bu Roma Katolik kilsəsinə qarşı rəsmi çıxır. Martin Luther'ın özü də keşiş və ilahiyyatçı bir şəxs idi. Roma papasının 10-cu Leo'ya açıq bir məktub ünvanlayır. Orada Roma papasının səltənətini İblisin səltənətinə bənzədir və deyir ki, Roma papası işi ancaq əxlaqsız yuvalarının
kilsə bu dəqiqə əxlaqsız yuvalarının vəziyyətinə çevrilib, ancaq işi çirkin işlər görməkdən ibarətdir və deyir, vəziyyət elə bir hala gəlib çıxıb ki, iblis bu günləri peyda olub gəlsə, bunların etdiyi şərrə heç bir şey əlavə eləyə bilməz. Yəni iblisin missiyasını bunlar gözəl bir şəkildə yerdə icra eləyirlər. Roma papası o qədər artıq bu kilsə başlayır insanların şəxsi işlərinə müdaxilə eləmək ki, İnkvizisiya məhkəməsində bəzi mənbələrdə hətta 10 milyona yaxın insanın qətlə yetirildiyi qeyd olunur bu İnkvizisiya əqidənin təftiş məhkəməsi müddətində. Bizlər baxıb görürük ki, elmi inanclara belə bunlar müdaxilə eləyir. Yəni demək istəyir ki, elmi mövzularda belə, mən nə dedimsə odur. Məşhur olan geosentrik Bətləmyus modeli var, Ptolemeyin modeli. 15 əsrə yaxın bu qüvvədə olub, ən çox bu geosentrik nəzəriyyəni müdafiə edən katolik kilsəsi olub. Geosentrik nəzəriyyəyə görə yer kürəsi hərəkətsiz bir formadadır, günəş və digər sistemlər yerin ətrafına fırlanırlar. Və geosentrik nəzəriyyənin dəlilini bunlar dindən gətirirdilər. Məsələn, orada İsa Navinin ətiqdə İsa Navinin kitabı var. İsa Navinin kitabında Musa Aleyhisselamın canişinidir. Bizlər ona Yuşa İbn Nun deyirik, onlar İsa Navin deyir. İsa Navin Bəni İsraillə baş verən orada Bəni İsrail İsa Navinin ətrafında olur. Orada baş verən bir müharibədə İsa Navinin bir kəlməsini gətirirlər. İsa Navin orada günəşə dayan deyir. Deyir günəşə deyir ki, dayan. Bunlar bu sözdən bir nəticə çıxardırlar. Deyirlər ki, əgər yer hərəkət etsəydi, İsa Navin nəyə deyərdi dayan? Yerə deyərdi dayan. Hərəkətsiz bir şeyə dayan deməzlər. Hərəkətli bir şeyə dayan deyirlər. Deməli, hərəkət edən nədir? Günəşdir. Deməli, günəş hərəkət edir, yer isə hərəkətsizdir. Bunlar bu nəticəni çıxardırlar və qeyd edirlər ki, hər kəs bu fikrə qarşı çıxsa, sanki müqəddəs kitaba qarşı çıxıb, sanki dini danıb. Kopernikin nəzəriyyəsi ilə Kopernik, Giordano Bruno bunlar heliosentrik nəzəriyyəni müdafiə edirlər. Heliosentrik nəzəriyyəsi deyirdi ki, yer kürəsi hərəkətlidir və yer kürəsi günəşin ətrafına dövr eləyir. Bu artıq elə bil ki, Roma Katolik kilsəsini dinin sanki batilliyini sübut etmək kimi bunlar bu mövzuya baxırdılar. Kopernikin nəzəriyyəsinə qarşı çıxışlar, Giordano Bruno Kopernikin nəzəriyyəsini müdafiə edib onu tonqalda, 7 il həbsdə saxladılar, sonra tonqalda yandırdılar. Galileyin özü yer kürəsinin hərəkət etməsi fikrini irəli sürmüşdü. Bunu İnkvizisiya məhkəməsi edam eləmək istəyirdilər. Galiley tövbə etməklə canını qurtardı və ömrünün sonuna qədər həm kitabları nəzarət altında oldu, həm də özü də ev dustağı oldu. Yəni, elmə qarşı bu cür rəftardan sonra bizlər... Hətta 4000 alimi dir-dir yandırmaq faktı var. Bəli. Bu, yəni, tonqalda yandırırdılar. Çox gözəl bir məqamdır ki, tonqalda yandırmağa müqəddəs bir iş görür hesab edirlər və bunu tövbə missiyası bilirdilər. Yəni, günahkar tonqalda yanmaqla günahları bağışlanır və tonqalda yanmağa gözəl bir ad qoymuşdular. Qan tökmədən edam. Bəli. Çünki tonqalda yananda bir damla da İnsanın günahkar qanı yerə tökülmür. Hamısı elə o tonqalın içində yanıb gedir. Yəni, bunlar öz işlərinə bu cür belə bir adlar qoyurdular. İndi buradan təbii bir nəticə çıxır. Uzun illər din adına keşişlər də özlərini Allahın yerdə nümayəndələri elan edirdilər. Və onların bir bəyannaməsi var, Roma papalarının verdiyi bəyannamə. O bəyannamədə qeyd edirlər ki, Roma papanın səlahiyyətləri və xüsusiyyətləri var. Xüsusiyyətlər içərisində qeyd edirlər ki, Roma papası Allahın yerdə müqəddəs bir canişinidir. Ona qarşı çıxmaq olmaz, onun fikirlərinə irad gətirmək olmaz. Çünki bu fikirlər ilahinin fikri kimidir. Və belə bir olduğu halda sən indi Roma papasına qarşı o dövrdə bir çıxış eləyənin adam bir vəziyyətinə baxır ki, hansı bir vəziyyətə düşür. Din adına bu cür elmə belə müdaxilələr, insanın fərdi həyatına belə müdaxilələr, bu qədər qətillər, bu qədər cinayətkarlar, təbii ki, bunların nəticəsi və dinlə ağıl arasında, dinlə elm arasında ziddiyyəti təbii olaraq bu nəticə yaranır. Mütəfəkkirlər artıq din adına olan bir bu cür davranışa baxsalar, nə qədər fitrətində Allaha bir bağlılıq olsa da, nə qədər insanın içində Allaha bir meyl olsa da, bu cür rəftarı görəndən sonra din adına bütün dini müqəddəslərə qarşı insanın içində ikrah yaranacaqdır. Bizlər 17-ci, 18-ci əsrlərdə Roma bu dinin çöküşünü görürük orta əsrlərdə. Və sekülyarizmin meydana gəlməsini görürük. Bəli, görürük. Bunlar hamısı, o sekülyar mədəniyyət, dini artıq ikrahın bir təzahürü idi. Dini sıxışdırmaq istəyirdilər. Qərb insanı artıq dinə bədvin və dinə nifrət edirdi. Dindən gözlədiyi intizarın nəticəsini bunlar əldə eləmədilər. 4-cü əsrdə ki, bunlar artıq dini rəsmi təsdiqlədilər. Dinə dəstək oldular. Artıq bunlar gözlədiyi ümidləri din doğrultmamışdı.
Mütəfəkkirlər hansı ki, əvvəl dinin tərəfində idi, artıq dinə bədmin idi. Yanqus hərəkatı səbəblərindən biri də elə bunların elədiyi bu hərəkət və davranışlardır. 17-ci, 18-ci əsrlərdə bunlar artıq belə bir tezis irəli sürdülər. Qərb insanı belə bir tezis irəli sürdü. Yaxşı, biz dinlə nə edək? Ağlımız dini rədd edir. Həqiqətdə dini rədd eləmir. Din xurafatları. Adına, xurafatları. Din adına yalandan kürsüyə oturulmuş xurafi fikirləri əqli rədd edir. O mövzu ondan gündəmə gəldi. Hətta bu fikri dinin ağılla ziddiyyət olma fikrini ilahiyyatçıların özləri belə dəstəkləyirdi. Çünki vəziyyət elə bir yerə çatmışdı. Nəyə görə? Çünki təsəvvür edin ki, geosentrik, yəni yerin hərəkətsiz nəzəriyyəsini ilahi bir inanc kimi dəstəkləyən bir dindar səhərsi günü bunun batıl olduğunun elmi dəlillərini görəndən sonra bu başqa bir çıxış yolu qalmır ki, ağlı kənara qoysun. Bu adla qoyurdu. Deyirdilər ki, din başqa bir şeydir. Dini mövzuları bizlər ağılla dərk eləyə bilmərik. Bu sanki öz işlərinə bəraət qazandırırdı. Öz dini mətnləri hansı ki, ağılla isbat eləyə bilmir, buna bir don geyindirməli idi. İnsanlar yanında bu dini müdafiə eləmə xarakterindən, hissindən irəli doğan bir fikir idi. Ki, din ayrı bir şeydir. İnsanın ahirət mövzularına baxır, mənəvi mövzulara bu diqqət eləyir. Ancaq ağılla bu mövzuya baxma. Dini mövzulara imanla bax, eşqlə bax, sevgi ilə bax. Bu cür gözəl pafoslu sözlərlə dini bunlar istəyirdilər müdafiə eləsinlər. Adilə Martin Luther kilsə əleyhinə çıxan bir ilahiyyatçı, onun özü belə deyirdi ki, ağılın dində yeri yoxdur. Ona görə yox ki, bu dini rədd eləyirdi. Ona görə ki, dini müdafiə eləmək istəyirdi. Bizlər John Wycliffe-in özü Oxfordun universitetinin müəllimi olub, ilk dəfə Bibliyanın, İncilin tərcüməsi ilə məşğul olan şəxslərdir. Onun özü belə ağlın dində yerinin olmadığını irəli sürürdü. Bu cür çox şəxsləri görür. Bu dini təfəkkürlü olan insanlar bu fikri təsdiq edir. Digər tərəfdən də dinə zid olan mütəfəkkirlərin elə eyni tezisi dəstəkləyirdiyini görür. Yəni biri başqa bir niyyətlə dini müdafiə üçün, o birisi isə dini olan ikrahını biruz eləmək üçün. Voltaire'in fəlsəfə lüğətini nəyə görə yazdı? Fəlsəfə lüğətində bizlər Voltaire'in açıq-aşkar dinə qarşı olan çıxışlarını görürük. Deistlər Allahı qəbul edib dinə yox deyən qruplar elə o dövrlərdən yarandı. Voltaire'in özü deist idi, Allahı qəbul eləyirdi. Allahı hətta danan insanların belə iddialarının gülünc olduğunu irəli sürürdü. Ateistləri dəlilsiz iddialardan başqa heç bir söz deməyən şəxslər kimi tanıdırdı. Ancaq bu tərəfdən də dini qəbul eləmirdi. Kilsəni qəbul, ümumiyyətlə din adına hər bir şeyi bu insan danırdı. Yəni bu tərəfdən o Allahı qəbul eləyir, bu tərəfdən dini rədd eləyirdi. Ona görə onun bir fəlsəfə lüğətində belə bir sözü var. Orada deyir ki, bu din adına bizə təqdim olunan şeylər mənim ağlımla ziddiyyət təşkil eləyir. Və bunlar deyirlər ki, sən ağlın sözünə baxma, bizim dediyimiz dini sözləri qəbul elə. Deyir, mən onda bu bir mütəfəkkür olaraq, bir düşünən insan olaraq bu mövzunun ağılına ziddiyyətini görüb necə bunları mən dəstəkləyə bilərəm? Bu nöqtə nəzərdən, yəni bizlər kilsə adına, kilsənin din adına gördüyü bu cür faciəli işlərin nəticəsi olaraq Avropadan, qərbdən bizə yadigar qalmış din və ağlın ziddiyyəti, din və elmin ziddiyyəti məsələsidir. Bir mühüm mövzunu da qeyd edeyim. Xristiyanlardan, məsihlərdən yaranmış bir fikir olsa da, onların işlərinə istinad olmuş bir fikir olsa da, sonradan o müsəlman mütəfəkkirləri tərəfindən də qəbul edilir. Din ağıl deyəndə bunlar dinin içində eyni zamanda başlayırlar İslamı da nəzərdə tutmağa. Və bunu ümumi bir anlama gətirib çıxardılar. Hansı ki, bizlər bu misallardan baxıb görürük ki, 17-ci, 18-ci əsrlərdən bu tərəflərdə yaranan bu məsələ həqiqətdə məsihlərə və Roma Katolik kilsəsinə yönəlmiş bir etiraz idi. Nəinki din adına bütün ilahi cərəyanlara qarşı yönəlmiş bir məsələ idi. Ancaq çox təəssüflər olsun ki, bunu günümüzdə də elə din və ağlın ziddiyyəti deyəndə din adında həm İslamı nəzərdə tuturlar. Bu da bundan əvvəlki sizin verdiyiniz sualda da məlum oldu ki, ona görə orada qeyd elədim ki, biz burada din deyəndə İslamı nəzərdə tuturuq. O nöqtəyə nəzərdən İslam və ağıl arasında bir ziddiyyət yoxdur. Mümkündür ki, hansısa başqa bir din adına bir məktəbin ağılla ziddiyyəti olsun. O mövzular, yəni bizim bəhsdən, ancaq İslam və ağıl arasında ziddiyyətdən danışmağın yeri yoxdur. Çünki bunlar arasında bizlər tamlıqla bir uyğunluq görürük. Və bir məsələni də qeyd edeyim. Orta əsrlərdən bu tərəfə dinin əleyhinə çıxış eləyən bütün insanların, bütün mütəfəkkirlərin bizlər əsərlərində bir dənə də İslamın adını görmürük.
Mən özüm fərdi araşdırmalarım nəticəsində, nə qədər bu mövzuda araşdırma eləmişəm, müraciətlərim olub, mən hətta bu hamısının kitab, demək olar ki, bu sahədə çox tanınmış tənqidçilər olan mütəfəkkirlərin əsərlərinə baxmışam. İslam adına bir mövzu biz orada görmürük. Məsələn, Feyerbaxın əsərlərinə biz baxsaq, baxıb görürük ki, orada xristianlığın tənqidindən, Holbaxın əsərlərində ifşa olunmuş xristianlıq əsəri çox məşhur bir əsərdir. O əsərdə bizlər yenə də məsihiliyin tənqidindən görürük. Voltairin əsərlərində məsihiliyin misalları verilir. Roma Katolik kilsəsinin fəaliyyətləri göstərilir. Əhd-i Ətik və Əhd-i Cədidin misalları orada göstərilir. Bir dənə də İslam adına bizlər orada mövzu görmürük. Hətta Voltairin özünün etirafları var ki, İslam haqqında mənim elə bir anlayışım yoxdur. Düzdür, Məhəmməd adlı bir onun bir əsəri var. O əsərdə özü də qeyd edir ki, mən bunu tarixi mənbələrə, bizim müsəlman peyğəmbərli Məhəmməd sallallahu əleyhi və səlləm haqqında bəhs eləyir o kitab. Orada düzdür, çox əsassız və düzgün olmayan bir əsərdir. Orada özü də qeyd edir ki, mən bunu tarixi faktları əsaslandırmamışam. Yəni bunlardan istifadə olunur ki, Voltairin ümumiyyətlə məsihlikdən başqa digər din haqqında bir anlayışı yoxdur. İslam barəsində bu insanın anlayışı yoxdur. O da aydındır, öz gördüyü bir mühit də formalaşmış din haqqında fikrini irəli sürürdü. Voltairin belə bir sözü var, deyir ki, burada qeyd edir, hər sözündə bizlər yenə də məsihilik və xristianlığı görürük. O da Bertrand Russell'in 20-ci əsrin əvvəllərində yaşamış bir məşhur bir filosofdur. Onun 1927-ci ildə bir mühazirələri var. Niyə mən məsihi deyiləm? Adı yenə də niyə mən məsihi deyiləm? Orada məsihi olmamağını izah edir. Bunu Bertrand Russell'in bu əsərlərini din və ağlın ziddiyyəti kimi dərk edir. Ancaq həqiqətdə burada misal yenə də, məsələn, orada məsihlikdəndir. Schopenhauer'ın biz əsərlərini görürük, Friedrich Nietzsche'nin əsərlərini görürük. Orada yenə də həqiqətdə din, ağıl yox. Biz gərək o məsələyə bu cür baxaq. Xristianlıq və ağıl, xristianlıq və elm mövzunu gərək bizlər bu cür dəyərləndirək. Nietzsche'nin məşhur bir kəlamı var, Allah öldü kəlamı. Allah öldü kəlamının izahında Nietzsche Allahın ümumiyyətlə bir bütün dinlərin təqdim elədiyi bir varlıq kimi öldü mənasını bu burada qeyd eləmir. Hərfi mənada da bunu başa düşmək olmaz. Orada Friedrich Nietzsche bu sözü əslində qeyd eləyir ki, xristian məktəbi bəşərin ondan gözlədiyi intizarını doğrultmadı. Və ağılla ziddiyyət təşkil edinə ki, biz bunu qoyuruq kənara. Yəni o öz dövrünün problemi olaraq Allahın öldü məsələsini, yəni məsihliyin süqutunu, təfəkkür olaraq süqutunu bu cür bəyan eləyir. Ona görə, yəni ondan sonra Tolland'ın əsərləri var, John Wycliffe'in əsərləri var. Bizlər onların hamısında baxanda Sigmund Freud'un özü psixoterapevtdir, həm filosof kimi də tanınır. Onun öz əsərlərində belə bizlər baxıb görürük ki, peyğəmbərlərə qarşı bir yanaşması var. O yanaşmada bizlər Əhd-i Ətik və Əhd-i Cədidin Allahını bizlər orada misalını görürük. İndiki əsrimizin bir tanınmış ateisti var, Richard Dawkins. Bu çox tanınmış bir bioloqdur, həm də bunun Allahın əleyhinə, dinin əleyhinə yazdığı əsərləri dünyada bestseller adında da satılır. Məsələn, Egoist Mem əsəri var, Allah bir illüziya kimi əsəri var, ondan başqa bunun Kör Saatsız əsəri var, çox tanınmışdır və bestsellerdir. Sonlarda bu yazdığı Allah bir illüziyadır əsəri dünya səviyyəsində çox tanınır, həm də reytingdə çox yüksək bir yerlər tutub, İngiltərədə yaşayan bir bioloqdur. Bunun mən Əl-Cəzirə kanalının bir müxbiri var, ondan bir müsahibəsinə baxdım, Mehdi Həsən. Onunla müsahibəsində çox gözəl bir sənədli film kimi hazırlamışdılar. Orada bir çıxışı oldu, bir saatlıq bir çıxışı oldu. Əl-Cəzirə kanalı bundan dəvət eləmişdi, böyük bir auditoriyanın qarşısında bundan bir çıxışı oldu. Orada bir məqam var, çox mühüm bir məqamdır, onu tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Orada Əl-Cəzirənin jurnalisti, aparıcısı belə bir sual verir. Deyir ki, sizin kitabınızda belə bir təbir var. Təbir bundan ibarətdir. Əhd-i Ətiqin Allahı qan içən, quldur, əxlaqsızlığı dəstəkləyən, sadomazoxist, təkəbbürlü, özündən razı, uşaqların qatili, qardaşların qatili, nifaq salan və bəşəriyyətə qarşı kin-küdurəti olan bir varlıqdır. Deyir ki, bu kəlmələr sizə aiddir. Deyir, bəli, mənə aiddir. Deyir, bu kəlmələrdə sizlər həqiqətən bu cür düşünürsünüz. Yəni, o orada belə bir söz deyir. Deyir ki, bəli, siz əgər Əhd-i Ətiqi oxusaz, yəni Tövratı oxusaz, sizlər baxıb görərsiniz ki, orada mənim bu vəsflərim, yəni şişirdilmə deyil. Orada bəyan edir filan. Məsələn, şeydə filan xüsusiyyətini bəyan edir, filan cəhəti bəyan edir. Yəni qeyd edir ki, Əhd-i Ətiqin Allahı bundan təqdim elədiyi Allah, əgər Allah həqiqətən bu cürdürsə, mən o cür Allahı qəbulləmirəm və Əhd-i Ətiqin Allahı bundan başqa bir şey deyil. Orada bir sual olur, sual bundan ibarətdir. Yaxşı, İslamın Allahı necə?
Yəni əhd-ətiqin Allahı bildiyi bu cürdür. İslamın Allahı necə? Dünya səviyyəsində bu sənəd din əleyhinə sənədli filmləri, kitabları məşhur olan bir şəxsdir. Verdiyi cavaba bax. Cavab ondan ibarətdir. Deyir, İslamın Allahı haqqında mənim heç bir anlayışım yoxdur. Yəni İslam Allahı necə təqdim edir? O mövzuda mən mütaliə eləməmişəm. Deməli, əgər mütaliə bir cəhətlidirsə, orada ikinci bir sual gəlir. Əhd-i cədidin Allahı necə? Yəni İncilin təqdim elədiyi Allah necə? Orada qayıdır deyir ki, düzdür, əhd-i cədidin Tövrat, İncilin Allahı deyirlər daha mərhəmətlidir əhd-ətiqə baxanda. Ancaq bu yalan bir sözdür. Əhd-i cədidi də biz oxuyanda, İncili də oxuyanda baxıb görür ki, onun Allahı heç də əhd-ətiqin Allahından mərhəmətli deyil. O da elə eyni xüsusiyyətlə və daha şiddətli bir xüsusiyyətlərə malikdir. İndi burada belə bir məhz çıxır. Əgər bu mütəfəkkirlər həqiqətən İslamdan xəbərləri yoxdursa, İslamdan anlayışı yoxdursa, onların dini ümumi şəkildə verməkləri nə dərəcədə doğrudur? Və bunu insanların din adına qəbul etməyi, bütün dinlərə şamil etməyi nə dərəcədə doğrudur? Çünki bu misallar hamısı açıq-aşkar göstərir ki, yəni mən başqa o digər misalları da qeyd eləmədim. Bütün onlarda bizlər baxıb görürük ki, yanaşma ancaq bir cəhətlidir və bunlar hamısı məsihiliyə yönəlmiş bir yanaşmadır. İslamın Allahı necədir? İslamın Allahı bizlər baxıb görürük ki, insanın ağlı ilə uyğun gələn bir Allahdır və İslamın təqdim elədiyi Allah biz hər kəlmənin əvvəlində məşhur bir kəlmə və surələrimizin əvvəlindədir və hər bir müsəlman bunu deyir. Bismillahirrahmanirrahim, mərhəmətli və rəhimli Allahın adı ilə. Yəni, İslamın təqdim elədiyi Allah, əhd-ətiq və əhd-i cədidin təqdim elədiyi Allah kimi qanitsən, əzazi, zülümkar, insanlara qarşı kin küdurəti olan bu cür Allah deyil. Mərhəmətli və rəhimli, hər sözümüzün əvvəli Bismillahirrahmanirrahimdir. Mərhəmətli və rəhimli Allahın adı ilə. Allah insanlara zülm etməz. Quran-ı Kərim nə qədər bu cür təbirlərlə doludur, zəngindir. İnsanların tövbəsini istəyər, tövbə qapısı açıqdır. İnsanları cənnət üçün xəlq eləyib, cəhənnəm, əzab, bəla üçün xəlq eləməyib. İnsanlara bu qədər rəhimlidir, ədalətlidir, hikmətdir. Allah Taalanın 99 gözəl adları, Cövşən-i Kəbir dualarında olan minə yaxın adları. Bizlər o adlarda daha da üstünlük, gözəllik və bu cür Əsmail Hüsna sahibi kimi bizlər Allahı tanıyırıq. İslamın təqdim elədiyi Allah təbii ki, əhd-i cədid və əhd-i ətiq dövrümüzə qədər olduğu kimi gəlib çatmayıb. Burada bu mövzunu da qeyd eləyək ki, belə deyil ki, Musa Peyğəmbərin gətirdiyi Tövratda Allah Taala bu cür təqdim olunur. Son Peyğəmbərin gətirdiyi Tövratda isə daha gözəl təqdim olunur. İsa Məsihin gətirdiyi İncildə olan Allah biraz daha qəddar təqdim olunur. Xeyr, bu tamamilə səhvdir. Çünki bütün Peyğəmbərlər hamısı eyni Allahdan nazil olublar. Bütün kitablar eyni həqiqəti bəyan eləyib. Sadəcə təhrifə məruz qalıb sonradan. Bəli, sadəcə olaraq günümüzə qədər o orijinallığını bu kitablar doğrultmuyor və insanların müdaxiləsi nəticəsində bəzi vaxtı siyasi məqsədlərlə, bəzi vaxtı cəhalət üzündən, bəzi vaxtı Allahı insan təbii ki, Allahı özü kimi başlayacaq düşünməyə. Bu cür düşünəndə də aydındır ki, təhriflər, müdaxilələr olub və günümüzdəki vəziyyəti ilə mütəfəkkir bir insan təhrif olunmuş kitabı təbii ki, qəbulun. O, ümumi olaraq din deyəndə və din adına nəsə danışmaq lazım olanda sonuncu dinin təqdimatında olan Allahı insanlara təqdim eləmək lazımdır. İmamlardan gözəl bir hədis var, deyir ki, insanları dinə təbliğ eləmək üçün sizlər əlavə heç bir şey eləməyin. Bizim hədisləri insanlara sadəcə olaraq çatdırın, nə azaldın, nə əlavə eləyin. Olduğu kimi insanlara çatdırın, insanlar özləri dinə gələcəklər. Təbii. Çünki bizlər bütün gözəllikləri, ağıl və məntiqlə uyğun gələn kəlmələri bizlər bütün bunları öz kəlamlarımızda qeyd eləmişik. Bunu insanlara çatdırın, insanlar özləri dinə tərəf gələcəkdir. Rövşən müəllim, söhbətiniz o qədər maraqlı alındı ki, yəni müdaxilə etməyə cəsarət etmədim. Suallarımız da qaldı. Yəni inşallah ki, gələn verişlərimizdə davam edərik bu mövzunu. Çox da gözəl mövzu və geniş mövzudur. İstərdim bir dəqiqə ərzində tüm bu məsələ çox mühüm məsələdir. Yəni tamaşaçılarımıza da maraqlı olar. Bir dəqiqə ərzində vaxtımız çox məhduddur. Bu məsələyə toxunardınız. Dini xurafatlar insanları dindən necə uzaqlaşdırır? Ümumiyyətlə nə qədər təsiri var? Nə qədər təsiri var bunun? Dini xurafatların insanların dindən çıxması. Biz eşidirik falan kəs getdi ateist oldu və s. dindən imtina etdi. Bu məsələ haqqında bir balaca danışardınız çox qısa. Ümumiyyətlə Allah Taala insanın daxilinə ağıl deyilən bir qüvvə qoyub. Biz bunu özümüzdən kənarlaşdıra bilmərik. Bizim içimizdə olan bir çox hisslər kimi ağıl da həqiqətləri dərk edən bir qüvvə kimi bizim içərimizdədir. Xurafat ağılla uyğun gəlməyən,
həqiqətlə uyğun gəlməyən, ağla zidd olan mətnləri özündə ehtiva eləyən, adətləri özündə ehtiva eləyən bəzi məsələlərdir. Aydındır ki, bu dində olanda, dini mətnlərə xurafat adında bir şey daxil eləyəndə, bu insanı həm sağlam fitrətindən ziddiyyət təşkil eləyir, həm də insanın ağlı ilə. Bu cür mətnləri insan oxuyanda fitrətinə və ağlına qarşı bir ziddiyyət görür, öz şəxsiyyətinə qarşı yönəlmiş bir ziddiyyət görür, təbii ki, nəticədə artıq dinə yaxınlaşmaqdan, dindən bu insan başlayacaqdır uzaqlaşmağa. O xurafat, çox təəssüflər olsun ki, İslam adına da günümüzdə bizlər görürük, bəzi din adına, İslam adına bəzi xurafatları din kimi təqdim edirlər. Bu da var, aydındır ki, bunun nəticəsi də bu bütün misallardan elə göründüyü kimi, bunlar hamısı elə dinə xurafatın müdaxiləsi, nəticəsinin acı bədəlləridir ki, indi bu dəqiqə bəşəriyyət bunu ödəyir. Bəli, biz həmişə daim çalışırıq dini xurafatlardan qoruyaq, yəni xurafi əqidələri uzaqlaşdıraq, təmizliyə, yəni bu dinə qatıblar belə deyək. Amma çox təəssüflər olsun ki, bir yandan da cinayətləri gətirib din adı ilə təqdim edirlər dünyaya. Bu çox acınacaqlı bir vəziyyətdir. Son olaraq, son sözünüzü buyurun. Təşəkkür edirəm ki, belə bir gözəl bir veriliş oldu mənə, belə bir gözəl bir verilişə dəvət eləmişsiniz. Həm sizdən, həm də sizin yaradıcı heyətdən. Çox sağ olun, biz də sizə minnətdarıq, təşəkkür edirik ki, verişimizə gəldiniz. Əziz Qlobal TV-nin tamaşaçıları, xatırladaq ki, bugünkü verişimizin qonağı filosof, yazıcı Rövşən Abdullaoğlu idi. Hamınız sağlıqla qalın, gələn görüşlərə dək.